Suraxanıda narkotiklərin qanunsuz dövriyyəsini təşkil edən 4 nəfər saxlanılıb. Onlardan 3 kilograma yaxın heroin, marihuana və psixotrop maddə metamfetamin aşkar olunub. Araşdırma zamanı saxlanılanlardan Ruslan İslamovun narkotik tərkibli çətənə kollarının kultivasiyası ilə məşğul olduğu da müəyyən edilib. Həyata keçirilən daha bir tədbir zamanı müxtəlif vaxtlarda 7 avtomobildən oğurluq edən Elməddin Rəhimov da saxlanılıb. Bundan başqa ötən gün daha sakin dəfər Kalaşnikov avtomatı və 15 patron və 1 ədəd patron darağını könüllü olaraq polis əməkdaşlarına təhvil verib.